Aleykümselam ve rahmetullahi ve berekatuhu. Qardaş sual verdi ki, e, bu sözlə çox rastlaşırıq. Vahabi sözünə. İstərdim bu barədə bilgi verərdiniz. Belə bir təriqətmi və ya qrupmu və Azərbaycanda qolu varmı? Bu sözlə o qədər rastlaşırıq ki, bunu açıqlardınız Allahın izni ilə. Allah sizdən razı olsun. Həmin cümləmizlə. Deməli, axıcan, bu Vahabi əslində belə bir təriqət yoxdur. Belə bir təriqət, belə bir mənhəc, belə bir yol, belə bir kimsələr yoxdur. Bu sadəcə kafirlərin ümumən müsəlmanlara atdığı bir ləkədən birisidir. Və yaxud da ki, ləkələrdən birisidir. Ki, bunu Muhammed ibn Abdülvahhab rahiməllahın adına nisbət edərək müsəlmanlara deyirlər ki, Vahabilər. Yəni, sanki biz Muhammed ibn Abdülvahhabı peyğəmbər etmişik. Onlar belə deyirlər. Hətta bidət təhrif bu sözü deyirlər. Deyirlər ki, siz Muhammed ibn Abdülvahhab rahiməllahı peyğəmbər sallallahu əleyhi və səlləmdən də üstün görürsünüz. Onu peyğəmbər kimi qəbul edirsiniz. Və əslində belə bir şey yoxdur. Yəni, Muhammed ibn Abdülvahhab rahiməhullah özü nə müstəqil bir məzhəbə, nə müstəqil bir təriqətə dəvət edən və yaxud da ki, özü mənsub olan bir kimsə olmayıb. Özü hansısa bir təriqətə, yəni vahabizm və yaxud da ki, hansısa bir yeni bir təriqətə mənsub olan bir kimsə olmayıb. Nə də ki, özünü ona nisbət etməyib. Sadəcə Muhammed ibn Abdülvahhab rahiməhullah gəldikdə Ərəb yarımadası şirk içərisində idi. Allaha şərik qoşurdular. Allahdan başqasına ibadət edirdilər. Hətta deyirlər ki, o vaxtı ərəblər banan ağacından övlad istəyirdilər. Ərəblər banan ağacından övlad istəyirdilər. Yəni ki, o qədər şirk yayılmışdı burada, Ərəb yarımadasında, Hicazda, ümumiyyətlə bütün ərəb ölkələrində. Və o vaxt ki, Allah Subhanahu taalanın fəziləti ilə, Allah Subhanahu taalanın neməti ilə, Allah Subhanahu taalanın onlara verdiyi güc və qüvvət sayəsində Muhammed ibn Abdülvahhab rahiməhullah dəvətə başladı. Və Muhammed ibn Abdülvahhab rahiməhullahın dəvəti sələfi dəvəti olubdur. Əhl-i-Sünnə və Cəmaənin dəvəti olub. Peyğəmbər sallallahu əleyhi və səlləm yolu olubdur. İnsanlara tövhidi çağırıb və şirkdən də çəkindiribdir. Və həqiqətdə Muhammed ibn Abdülvahhab rahiməhullah əzəmətli bir dəvətin başçısıdır. Əzəmətli bir dəvətin sahibidir ki, yəni, onun dəvəti bugünkü gündə göz qabağındadır. Onun dəvəti bugünkü gündə davam edir. Bunun əzəlini, belə deyək ki, mənbəsini qoyan Muhammed ibn Abdülvahhab rahiməhullah idi. Ki, Allahın izni ilə o, burada, ələxüsusda Saudiya dövlətində dəvətə başladı və insanları tövhidə dəvət elədi, şirkdən çəkindirdi. Və bəzi onlara müxalif olan qövmlərə, tayfalara qarşı vuruşdular. Allah yolunda cihad elədilər. Və o vaxtda da ki, Saudiyanın məliki kralı ona yardım elədi. Ona kömək elədi ki, bu dəvətin yayılması üçün. Və beləcə də bu dəvət yayıldı. Və bugünkü gündə Muhammed ibn Abdülvahhab rahiməhullahın dəvəti göz önündədir. Muhammed ibn Abdülvahhab rahiməhullahın dəvəti nə Vahabi dəvəti olmayıb, nə təkfirçi dəvəti olmayıb, nə bidətçi bir dəvət üslubu olmayıb. Yəni, Muhammed ibn Abdülvahhab rahiməhullah da İslamın imamlarından, ələxüsusdakı böyük imamlarından, Şeyxülislam adlanan imamlardan, mücəddid imamlardan birisidir. Və Muhammed ibn Abdülvahhab rahiməhullaha yəni, ləkə yaxmaq ki, o güya ki, İngilis şpiyonu deyirlər. Yəni, bu təhqirdir. Şək yoxdur, Peyğəmbər sallallahu əleyhi və səlləmə də bu sözü deyiblər. Əgər haqq üzərindəsənsə, bu sözlər sənə deyiləcək. Və hətta Peyğəmbər sallallahu əleyhi və səlləmə sözlər deyiblər, sehirbaz deyiblər, dəli deyiblər, məcnun deyiblər, şair deyiblər. Bu qədər sözlər deyiblər. Yəni, bundan da daha çirkin sözlər deyiblər. Və bu dəvətdə artıq dəvətə başlamısansa, bu dəvəti edirsənsə, bu imtahanlar sənə olacaq. Və eləcə də Muhammed ibn Abdülvahhab rahiməhullaha bu cür imtahanlar olurdu. Yəni, necə ki, vəfatından sonra da bu davam elədi ki,
Allah ona rəhmət eləsin. Hətta onun barəsində dedilər ki, yəni İngilis cəsusudur və yaxud da ki, bu cür sözlər işlətdilər. Bunlar hamısı sadəcə qiyamət günü özləri üçün Muhammed ibn Vahhab rahimehullahın günahlarını özlərinə götürmək istəyən xeyirxah insanlardır. Yəni, bunu istəyirlər onlar və bunu da eləyirlər və alimlərin qeybətini eləyirlər. Əl-xüsusdakı alimlərin, şək yoxdur, günah şiddətlidir, qeybətdir. Müsəlmanın qeybətini eləmək böyük günahlardandır, olmaz. Və əl-xüsusdakı alimlərin də ki günahı, yəni alimlərin də ki qeybətini etmək daha şiddətli günahdır. Daha şiddətli günahdır. Yəni, adi bir kimsənin etdiyi, adi bir kimsəyə olunan qeybət kimi deyil. Və Muhammed Vahhab rahimehullahın apardığı dəvətdən sonra burada yayıldı ki, yəni güya Saudiya dövləti və yaxud da ki, Əhl-i-Sünnə vəl-Cəmaaya ləkələr yaxdılar ki, güya Əhl-i-Sünnə vəl-Cəmaa Vahabilərdir, yəni güya Abdülvahhab rahimehullahın, yəni Muhammed Vahhab rahimehullahın dəvəti üzərində qeyllər, yəni o nədir, odur, başqa bir şey yox. Yox, elə bir şey yoxdur. Elə bir şey yoxdur. Hətta deyərəm ki, elə məsələlər var ki, fikri məsələlərdən alimlər Muhammed Vahhab rahimehullahla razılaşmayıblar. Onun əksini deyənlər var. Əhl-i-Sünnə imamlardır, bəli. Sadəcə fikri məsələlərdir, amma o ki qaldı əqidə məsələsindən, mənhəc məsələsinə, o da sələfin yol üzərində olan bir alim olur.